4 çarx bu həftəki missiyasına da artıq hazırdır. Əgər siz də hazırsınızsa, onda başlayaq. Bugün sizə əsr Avropa keyfiyyətli Yapon brendini təqdim edirəm. Çinin daha bir iddialı modeli ilə tanış etmək istəyirəm. Sualımız isə bugünkü avtomobillə bağlıdır. Hər dəfə sizə Q8 mühərri yağlarını məsləhət görürəm. Bu dəfə isə onun nəyə qadir olduğunu görəcəksiniz. Beləliklə, 3 il ərzində Q8-dən istifadə edən bir şəxs mühərriyini söktürüb və söktürəndən sonra həm ustalar, həm də ki sürücünün özü şoka düşüb. Çünki avtomobilin mühərriyi ideal vəziyyətdə qalır. Konnichiwa mənim əzizlərim, bugün sizə əsr Avropa keyfiyyətli Yapon brendini təqdim edirəm. Bu tanıdığınız əvvəlki Yaris deyil, bu Yaris Cross-dur. Avtomobil böyüyərək əsl şəhər avtomobilinə, həm də bir balaca yolsuzluq avtomobilinə çevrilib. Avtomobili şəhərdə gördüyü də və yan güzgülərdən baxanda Toyota RAV4-ün ötən nəsillərinə də bənzətmək olar. Və yaxud da ki, bizim bazarda Toyota CHR adı ilə tanınan CHR avtomobilinə də bənzətmək mümkündür. Qeyd edeyim ki, avtomobil elə bir dizaynda hazırlanıb ki, əgər siz qarınlı yekədaydasınızsa, o maşın sizliyi deyil. Bu avtomobilin auditoriyası daha çox gənc, energetik gənclər və yaxud da ki, elə xanımlardır. Onu da qeyd etmək istəyirəm, əgər marketdən çıxmışsınızsa, əlinizdə bir çox şeylər varsa və avtomobilin bagaj hissəsini, yük hissəsini qıraqdan açmaq istəyirsinizsə, bir düymə bəs edir. Yük yerinə baxanda, yox, o qədər də böyük deyil, yəni qazel deyil. Amma bir neçə çamadan bura yerləşdirmək var, həmçinin əl çantaları, boş vaxtınızda uzana da bilərsiniz, əgər boyunuz mənə boydadırsa. Amma yenə də qeyd edeyim ki, köhnə mebellərinizi bağa daşıya bilməyəcəksiniz. Avtomobili ilk görəndə təəccübləndim. Dedim ki, bu avtomobilin açarsız girişi hanı. Daha sonra çox təsadüfən avtomobilə əlimi atdım və wow, gördüm ki, sən demə güzgülər, yan güzgülər belə avtomobili açdıqda açılır, bağladıqda isə avtomatik olaraq bağlanır. Möcüzə. Şəhərdə bu avtomobildə gedirsiniz və qabaqdan sizi görənlər bilir ki, hə, siz Toyota sürürsünüz. Arxadan görənlər də başa düşür ki, bu yeni Toyota Yaris Cross-dur. Bəs yandan gedənlər fikirləşirlər, görəsən, bu nə maşındır, bu nə maşındır? Aha, onlar üçün də, bax, belə bir yazı var. Yaris Cross yazısı xüsusi hazırlanıb, elə xüsusən həmin insanlar üçün. Hal-hazırda ön sərnişin oturacağında yerləşmişəm və boyuma uyğun olaraq çox rahat. Yəni, boyum o qədər hündür olmadığı üçün bəlkə də rahatam, amma yox. Yəni, 1.80-1.85 boylarında olan insanlar çox rahatlıqla yerləşə bilərlər. Və həmçinin multimedia sistemindən də rahatlıqla istifadə edə bilərlər. Touchscreen-dir, bayaq da qeyd eləmişdim. Məsələn, telefonunuzu seçə bilərsiniz, daha sonra ümumiyyətlə, radiolardan istifadə edə bilərsiniz. Və digər multimedia sistemlərindən də həmçinin. Yayda istidirsə, kondisioneri özünüz üçün ayarlaya bilərsiniz. Qışda da ki, təbii ki, sol banı. Arxada mənə bilirəm, yer az olacaq, amma yox, kifayət qədər yer var. Sadəcə olaraq yenə qeyd edəyim ki, avtomobil kök insanlar üçün o qədər də nəzərdə tutulmur. Çünki qapını açanda, yəni kök insanı düşmək, oturub düşmək biraz çətin olur. Amma, yəni, əgər
100 kilo çekiniz varsa, boyunuz da 1.80 ise rahat arkada oturun. Neye qadir olduğumu yoxlayaq. 1.10'da 516 at gücü. Toyota Yaris. Getdik. Kondisionerimiz de çalışmaqdadır. Gəlin kondisionerə tam sürət verin. Səsini də eşidirsiniz. Bir dənə düz yola çıxaq burada. Görək nə olur. Aslında size deyim ki, ben gözlerdim ki, biraz ləngiyəcək, çətinlik çəkəcək. Burada biraz yuxarı qalxırıq biz. Hə, yuxarı qalxanda bir balaca mühərriğin səsini də eşidirik biz. Ama buna baxmayaraq yerindən tərpənməsi yaxşıdır. Clearance çox hündür deyil, ama müasir dövrdə qeyd edeyim ki, clearance'ın hündür olmağı şəhərdə o qədər də önəmli deyil. Çünki bardurlarda avtomobil saxlamayacaqsınız. Nahamar yollarımız azdır, yollarımız vallahi bir çox yerlərdə superdir. Burada sükan da çox yumuşaqdır. Maraqlı belə işləməli bir sükandır. O kadar düyməsi var ki, düymələr haqqında əlavə bir veriliş hazırlama olar. Yumuşaq ön paneldir. Bax, bu da xoşuma gəlir. Yəni, baxmayaraq ki, bir çox yerlər plastikdən də, amma o çarp-çurt səslər yoxdur. Və həmçinin orqanayzerləri də çoxdur. Yəni, telefon qoymağa, açar qoymağa, su qoymağa iki yer var. Bir dənə nə qeyd eləyə bilərəm minuslardan? USB port bir ədəddir. Dəli dostlar, biz 4 çarx olaraq avtomobil sizə göstərdik. Seçim isə sizindir. Sonda isə Toyota Abşeron mərkəzinə təşəkkürümüzü bildiririk avtomobili bizə təqdim etdikləri üçün və bir qeydim daha var. Biz 4 çarx olaraq fəaliyyəti artıq yenidən başladıq və daha maraqlı videolar sizi gözləyir. Bunun üçün isə bizim kanala abunə olun. Q8 Oils məhsulları Belçikada yerləşən və ISO 9001, ISO 9002, QS 9000 üzrə sertifikatlaşdırılmış zavodda mindən artıq çeşiddə istehsal olunur. Məhsullar yalnız Avropadan idxal edilir. Q8-in rəsmi yağı dəyişmə məntəqəsində siz əlavə xidmətlərdən də yararlana bilərsiniz. Qeyd edək ki, bütün bu xidmətlər ödənişsizdir. Avtomobillər yaranandan Avropalılar bu bazarda hegemonluq edirdilər. Daha sonra Amerika bazarda var idi, amma özləri üçün avtomobilləri daha çox bıraxırdılar. 90-cı illərdən başlayaraq tendensiya yavaş-yavaş dəyişildi və Yaponlarla Koreyalılarda bazara daxil oldular. Öz yerlərini tutdular. Yeri tutmayan isə sadəcə olaraq Çinlilər idi və qeyd etmək istəyirəm ki, 2000-ci illərdən Çinlilər aktiv olaraq bazara daxil olmaq istəyirdilər, alınmırdı. İstəyirdilər, alınmırdı ta son illərə kimi. Son illərdə o qədər Çin avtomobilləri çıxdı ki, artıq onların adlarını da hamısını xatırlamaq biraz çətindir. Amma bugün sizə Çinin daha bir iddialı modeli ilə tanış etmək istəyirəm. Dongfeng. Dongfeng əvvəllər də bizə tanış idi. Bir neçə il bundan öncə 4 çarxda elə onun test drive-ına gitmişdik. Amma o Dongfeng və bu Dongfeng
tam başka bir şeydir. Şərq küləyi o kadar əsti onun üzerinden ki, avtomobil əməlli başlı değişti. Yəni model sıraları da çoxaldı ve tam farklı dizaynlara, interiyere ve karakteristikalara sahip oldu. Bugünkü model seriyası ise T5 Evo'dur. Xarici görünüşüne baxanda neyse hatırladır, hə? Neyi hatırladır görürsən, elə emblemine de baxsaq deyə bilərik. Amma hatırlatmaqla yanaşı avtomobil doğrudan da çox əla alınıb. Həm xarici görünüşü, həm interiyeri, həm önden, həm böyürdən, həm arxadan doğrudan da çinlilər bu dəfə yaman işlerini yaxşı görüblər. Avtomobilin önü ilə tanış etmək istəyərdim sizi. Asiyalara xas gözlərim, daha sonra bax belə radiator barmağlığı. Plasmas olsa da qıraqdan çox maraqlı bir görüntüsü var. Əsas fara var və qeyd etmək lazımdır ki, avtomobilin hansı komplektasiyasında olur olsun 19'luq diskləri təmin olunur. Açarsız giriş avtomobilin içindən birazdan tanış olacaq. Arxada artıq fara var demək istəmirəm. Yəni bir fənər deyəcəm. Çünki son vaxtlar fara var deyə bir şey yoxdur. Hamısı birləşib bir fara olub. Yəni ona arxa fənər desək kifayət olar. Çox maraqlı gecə effekti görsənir və forcing yazısı var burada. Bu yazı nə üçündür? Forslu xanımlar üçündür. Doğrudan da xanımlar forslanmağı sevirlər axı. Avtomobil başqa bir Avropa brendinə bənziyir. Və işıqforda təsəvvür edin, iki bax bu avtomobil yanıb. Bir Avropalı, bir Asiyalı yanıblar yan-yana və xanımlar bir-birlərinə force edir. Biri ürəyində deyir, buna bax, gedib 100.000, 200.000 avtomobilə pul verib. Mən bunu almışam, üstündə bir dənə də ev almışam, hələ zinət əşyalarına da pul qalıb. Bax, bu forcing o deməkdir. Bu modelin rəng sıraları çox maraqlıdır, dinamikdir və müxtəlif rəng çalarları var. Və qeyd etmək istəyirəm rənglə bağlı danışmışkən, 30% rənglərdə deməli, solmanın qabağı alınır. Yəni, əvvəlki modellərdə əgər günlə və yaxud da ki, başqa bir təbii hadisələrdən avtomobilin rəngi solurursa, artıq 30% bu işlənilib və daha mükəmməlləşdirilib və 50% paslanmaya qarşı işlər görünüb. Bagajla tanış olmaq istəyərdik. Deməli, bagaj iki cürə açılmaqdadır. Həm pultla, həm manual olaraq. Yəni, crossoverdir və crossover üçün kifayət qədər yeri var. Ehtiyat təkəri var mı? Var. Ehtiyat təkəri də yerindədir. Danqratlar, işıq qaytarıcılar, üç bucaq və digər şeylər. Nə lazımsa var. Yəni, ailə ilə səyahət etmək var. Ailə ilə səyahət etmək var. Avtomobili bağlayaq. Gələk arxa oturacağa. Mühərriyin həcmi, at gücü bunlarla bağlı. Birazdan məlumat verəcəm sizə. Babat yeri var ha burada. Qeyd edeyim ki, həm yəni hündürlüyü tavana qədər yer var, həm qabaqda əgər deməli, onsuz kreslo arxaya çəkilib yumruq yarım. Yumruq yarım yer var, amma mən istədiyim çox rahatdır. Yəni, yalandan tərifləmirəm, ha. Dirsək altısı. Burada isə yalnız və yalnız deməli, USB Type-C deyil, USB portu var və manual olaraq siz kondisioneri və yaxud da ki sobanı idarə edə bilərsiniz manual olaraq. Həmçinin belə cibləri var. Yüngül nələrisə asmaq üçün bu cür asılqanları və işıqları. Ya, bundan artıq nə lazımdır ki? Ya, qeyd etmək istəyirəm ki, avtomobilin qiymətinə görə yəni, kifayət edir. İşləmələr yaxşıdır. Əvvəlki
yine qeyd etmək istəyirəm. Əvvəlki çinlilər artıq yoxdur. Hər şey görürsüz. Cak-cuk səslər gəlmir. Yəni kipdir. Keçək önə. Babatdır, ay içi. Doğrudan babatdır. Görək, deməli, elektrik tənzimlənir oturacaqlar, amma səhv etməmişsin, memri paketi yoxdur. Əsəbi insanlar uzun yol gedəndə, bax belə, əsəblərini soyuda bilərlər. Və yaxud da ki, tıxacda oturmuşsansa, bax, maraqlı deyil. Yəni, maşına bir dənə bundan qoydurum. Amma əslində, bu nə üçündür? Deməli, burada gördüyünüz kimi bu hava filtrları deyək, hava borları deyək, hava nə bilim nələri deyək. Burada ətirləndirici üçün və telefonun ştativi üçün yer yoxdur. Bura bərkitmək onu olar və nasıl xırda bir saqqızdan, bir dənə saqqızınız qalıb ki, onu kiminəsə bölüşdürmək istəmirsiniz. Həmin saqqızı da bura qoya bilərsiniz, bağlaya bilərsiniz. Qəqəş, saqqızım var, yoxdur, yox, saqqızım yoxdur. Üzün çevirən kimi buradan çıxardıb, yəni tez bazar həmin saqqızı da çeynəyə bilərsiniz. Nəysə, çox bu xırdaçılığa getməyək və avtomobilin sükanı. Doğrudan da çox qəşən dizaynla hazırlanmış sükandır. Deməzdim ki, yəni ultra hansısa bir keyfiyyətli bir materialdan hazırlanım, amma yəni qiymət, yenə də qeyd etmək istəyirəm ki, qiymətinə görə avtomobilin detalları da avtomobilin dizaynində up level-dadır. Və multisükandı, sükandan multimedia sistemini idarə edə bilərsiniz, cruise control-u idarə edə bilərsiniz və digər vasitələri. Həmçinin öndə, bax belə, böyük bir monitor var, tam bir monitordur və monitorda yenə də qeyd edim ki, bu heç kəsə yenilik deyil, artıq 2023-cü ilə qədəm qoyuruq ki, bu monitor vasitəsilə avtomobildə baş verən proseslərlə tanış olmaq mümkündür. Nə qədər benzin sərf edir, daha sonra qıraqda nələr baş verir, hava haqqında məlumat verir. 1,5 litrli turbo mühərriyi ilə təchiz olunub 198 at gücü. 2 at da məndən əlavə qoy olsun 200 at gücü. Yəni bu ölçüdə olan 4,5 metrli uzunluğu olan avtomobil üçün kifayət qədər atı var. Avtomobil 1,5 litrli turbo mühərriyi olmağına baxmayaraq ayı 92 ilə çalışmaqdadır. Düzdür, avtomobili hələ tez drive eləməmişəm, sürməmişəm, növbəti verilişlərdə bunu mütləq edəcəm və doğrudan əsl təəssüratımı, yəni atdan bağlı təəssüratımı onu eləyəcəm. Hər dəfə sizə Q8 mühərri yağlarını məsləhət görürəm. Bu dəfə isə onun nəyə qadir olduğunu görəcəksiniz. Beləliklə, 3 il ərzində Q8-dən istifadə edən bir şəxs mühərriyini söktürüb və söktürəndən sonra həm ustalar, həm də ki, sürücünün özü şoka düşüb. Çünki avtomobilin mühərriyi ideal vəziyyətdə qalıb. İndi isə ənənəvi viktorinamızın sualı. Sual düzgünü tapan şəxs Q8 OS mühərriyi yağlarının hədiyə qazanacaq. Sualımız isə bugünkü avtomobillə bağlıdır. Dong Feng. Mənasını bilirsinizsə, onda yazın. Mission Complete verilişimiz sona çatdı. Bu həftəlik, bugünlük bu qədər. Sonda özünüzdən və avtomobilinizdən müğayət olun.